edəcəm. Əsəd bəy, Valih bəy, sizin qabağınızda başımı əyirəm. Bizim şəhidlərimizin qabağında başımı əyirəm. Qurban olaraq sizə ki, sizin kimi insanlara görə bizim vətənimiz var. Bizim vətənimiz var. Və Aliyə bəyə dərindən təşəkkürümü bildirirəm ki, böyük bir iş görüb. Çünki kitab yazmaq, kitabları bugün çox adam yazır. Amma mövzu və kitabın ruhu fərqlidir. Bu kitabı mən birinci gündən bu kitabla tanış olanda mən Aliyə bəyə dedim ki, bunu dünyaya tanıtmaq lazımdır. Və mən də bir balaca bir necə deyim sizə, insan olaraq əlimdən gələni eləyəcəm ki, əlimdən gələni eləyəcəm ki, bu kitabı doğrudan da tanıtıra bilək. Və Heydər Əliyev Fondunun vitse-prezidenti Leyla xanım Əliyevəyə, Xocalıya Ədalət Komissiyasının təşəbbüskarı Leyla xanım Əliyevəyə dərindən təşəkkürümü bildirirəm ki, bu möhtəşəm layihəni dəstəklədi və bugün bu kitab Azərbaycan dilinə tərcümə olundu və çap olundu və bugün biz bu kitabın təqdimatını görəcəyik. Jurnalistlərə də müraciət etmək istəyirəm. Jurnalistlər bu insanları görüb, bu insanları danışdırıb, bu insanlarla görüşüb, bunların hər bir anını çəkməlidirlər. Çünki bu bizim tariximizdir. Bu bizim tariximizdir. Xocalıda tökülən qan indiyənəcən qurumayıb. Bu vəhşiliyi törədənlər indiyənəcən yer kürəsində gəzirlər. Biz ədaləti gözləyirik.